Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar. Bu gün belə bir iki otaqlı mənzilimiz çıxıb satışa. Hal-hazırda mənzilin dəhlizindəyəm. Bura giriş qapısıdır. Giriş qapısından daxil olduqda sol tərəfdə belə bir sanitar qovşağı mövcuddur. Bütün aksesuarlar quraşdırılıb, tam işlək vəziyyətdədir. Evimiz əşyalı satılır, yerləşmə yeri Xırdalan şəhərinin tam mərkəzində, Təzə Bazarın yanında, İnşaat mağazasının arxasında. Prospekt yola cəmi 50-60 metr olan bir məsafədə yerləşir. Bura evimizin qonaq otağıdır. Çox böyük zövqlə yığılıb, genişdir, işıqlıdır. Bura pəncərədən çölə baxışı. Evimiz əşyalı satılır, sahəsi 75 kvadrat, qiymət 129 min manat. Qonaq otağından daxil oluruq evimizin mətbəxinə. Mətbəx tam yığılıb, boyabaş, tam təmirlidir. Bütün aksesuarlar quraşdırılıb və buradan belə bir görünüşü var. Təzə Bazar görünür hal-hazırda. Daxil olduq evimizin yataq otağına. Yataq otağı da çox gözəl zövqlə təmir olunub. Buradan isə eyvana çıxış mövcuddur. Hal-hazırda eyvana çıxdıq. Kombi, istilmə sistemi kombidir. Qaz şoçki dayanır. Buradan isə daha böyük mənzərə görünür Xırdalan şəhəri. Bu isə Təzə Bazar. Buyurun, profildən nömrəmiz var. Kimə maraqlıdır, zəng vurun. Ev sahibi tərəfindən evin qiyməti 129 min manat qiymətləndirilir. Real alıcı üçün cüzi endirim olacaq.